Bu rejimdə göndərilmiş cari, dəqiqləşmiş, təsviri və digər hesabatlarla bağlı və onlarda göstərilən məlumatları təsdiq edən sənədlərin surətləri fayl şəklində yüklənməsi təmin edilir. Fayl göndərilməsi 3 bölmədən ibarətdir. Xərclərin qeydiyyatı. Bu bölmədə xərclərin qeydiyyatı, cari, xərclərin qeydiyyatı, dəqiqləşmiş, rejimlərində göndərilmiş hesabatdakı məlumatları təsdiq edən sənədlərin surətləri yüklənilir. Təsviri hesabat bu bölməyə təsviri hesabatın fayl şəklində və bu hesabatla bağlı foto, film, prezentasiya və s. fayllar yüklənilir. Digər bu bölmədə istifadəçi istədiyi digər fayllar yüklənməsini təmin edir. Yüklənilən faylların həcmi 1 GB-dan çox olmamalıdır. Fayl göndərmək üçün ekran sahəsində sağ tərəfdən yerləşən abzor işarəsini sıxaraq, Windows-un bələdçisindən lazımlı faylı seçərək ekrana gətirilir və sonradan sol tərəfdəki göndər düyməsi sıxılmaqla faylın yüklənməsi təmin edilir. Beləliklə, müvafiq bölmələrdən lazımlı olan faylların yüklənməsi və göndərilməsi təmin edilir.